Abşeronda güclü yangın olub. Hadisə Xırdalan şəhəri Pivə Zavod adlanan ərazidə qeydə alınıb. Bərk tullantı materialları poligonu və avtomobil təkərləri olan yerdə anidən yangın başlayıb. Yaxınlıqda yaşayış məntəqələri və zavodun olması təhlükəni daha da artırıb. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin Abşeron rayonu üzrə yangından mühafizə bölməsinin bir neçə texnikası və canlı qüvvəsi cəlb olunub. Yangın qısa vaxt ərzində söndürülüb, faktla bağlı araşdırma aparılır.